Sözün həqiqi mənasında dağlar aşıb, okeanlar, dənizlər keçib dünyanın o başına gedirik. Vətən uzaqda deyil proqramı artıq neçə ildir ki, sizə xaricdəki azərbaycanlıları, Azərbaycanı sevən xariciləri tanıdır. Onlarla hər görüş unudulmaz bir xatirədir. Hər zaman sevinclə görüşüb, yenidən görüşmək ümidi ilə ayrılırıq. Hər xarici səfərimizdə kimlərisə yenidən tanıyır, kimlərisə yenidən görürük. Bəzən yollar bizi unutduğumuz və ya heç vaxt qarşılaşacağımızı düşünmədiyimiz insanlarla qovuşdurur, həm söhbət edir. Hava gəmisi ağ buluqları yara-yara yerə inir. Amerika Birləşmiş Ştatlarındayıq. Virginia ştatında yaşayan azərbaycanlılarla görüşəcəyik. Yolumuz Aleksandriya və Fairfax şəhərlərinədir. Əziz Vətən Uzaqda Deyil proqramının tamaşaçıları, biz sizi yenə də Amerika Birləşmiş Ştatlarından salamlayırıq. Bu elə belə söz deyil. Dünya doğrudan da balacadır. Kiminlə nə zaman, harda rastlaşacağın ağlına belə gəlməsə də, ağlına gəlməyən başına gəlir. Amerikada yaşayan azərbaycanlılarla görüşə, onlarla insan gəlib. Onların arasında uzun illərdir görmədiyim istiqanlı, cana yaxın Sevda Tahirli də var. Yol boyu onu dinləyirəm. Burada nə iş görüb, vətən üçün nələr eləyib, hamısından bizi xəbərdar edir. Sonra yenicə açılan Azərbaycan evində söhbətləşirik. Amerika Birləşmiş Ştatlarına köçəndə heç fikirləşirdin mi ki, gənclik, uşaqlıq dostundan bir gün burada Azərbaycan evində oturacaqsan, Azərbaycan evi haqqında danışacaqsan, Amerikaya gəlməyindən danışacaqsan? Gözləmirdim, amma çox gözəl görüş oldu. Keçmişdən bir qonaq gəldi həyatıma. Çox sevindim, yəni uzun müddətdə Azərbaycana gedə bilmirəm işlərlə bağlı və səni burada görmək mənim üçün çox sevincli oldu. Yəni, bir o dövrə döndüm, o havanı gətirdim bura. Kim nə deyir desin, vətəndən uzağa getmək asan iş deyil. Və Sonya Azərbaycandan Amerika Birləşmiş Ştatlarına köçməyə qərar verib. Səbəb nə olub? Mənim ölkəmdə həyatım firavan idi, yəni bir qaçacaq halım yox idi, yəni bir axtarışım da yox idi başqa bir ölkəyə getmək. Bir təsadüflə, yəni green card tutduq, düşündük ki, uşaqların təhsili üçün yaxşı olar, getdik, gəldik, bir müddət getdik, gəldik, sonra yerləşdik və ondan sonra yəni, belə düşünürdüm, mən həmişə Bakıda böyümüş uşağam, yəni mənim üçün Bakı bir nömrəli şəhərdir. Düşünürdüm ki, mən o Bakısız yaşaya bilmərəm heç yerdə o. Amma Virginiyanın bir qəribə, bu yaşadığımız şəhərin bir qəribə bir xüsusiyyəti vardı, çox bizi tez qəbul elədi. Yəni, bizim də onu qəbul eləməyimiz elə bir çox rahat oldu, yəni gözləmirdim hətta bu cür. Yəni, belə düşünmürdüm ki, məsəl üçün, mən çətinlik, düzdür çətinliklər çəkirdik, mənim ingiliscəm yaxşı deyildi, uşaqların problemləri ilə məşğul idim. Dilim olsaydı, öz sahəmdə iş tapardım, iş deyərdim. Çünki burada çox tanıdığım dostlarımız var. Təhsillərini davam elətdirə bilirlər, yəni istədikləri işlə məşğul ola bilirlər, ingiliscələri gözəl olur. Məndə biraz bu problem olduğu üçün, yəni amma durmadan bir işlər eləmək, həm Bakıda da mən həmişə fəal olmuşam, yəni mənim həyatım, yəni sakit həyat sevməmişəm. Yəni mənim üçün çətinlik yoxdur, deyim ki, hər zaman bir B planım var, bir şey olmursa çox qüssələnmirəm, deyim, yəni yönümü başqa yerə qədər çəkə bilirəm. Amma məqsədimə çatmaq üçün davam edəcəm. Virginiyada Azərbaycan evinin açılması həm bizim üçün, həm də Amerikada yaşayan azərbaycanlılar üçün mühüm bir hadisədir. Açılışda qələbəlik yaşanır. Azərbaycan dövlətinin dəstəyi ilə artıq bütün dünyada Azərbaycan evləri açılır.
və bu evlər dünya azərbaycanlılarını birləşdirən, milli adət-ənənələrin yaşadıldığı, ana dilinin tədris olunduğu məkanlara çevrilir. Hər bir Azərbaycan evində həftə sonu məktəbləri də var. Xaricdə böyüyən, xaricdə doğulan yeni nəsil azərbaycanlılar və bizi sevən xaricilər burada Azərbaycan dilini, mədəniyyətini, tarixini öyrənirlər. Diasporla İş üzrə Dövlət Komitəsi həmin məktəblər üçün xüsusi dərslik də hazırlayıb. Burada da eyni ab-havanı görürük. Qapıdan içəri daxil olanda sanki Azərbaycana ayaq basırsan. Hər şey elə doğmadı ki. Biz Azərbaycan evində oturub söhbət edirik. Harnasa Azərbaycan evi deyəndə bu söz doğrudan da ürəyimizin tellərinə toxunur. Çünki bu Azərbaycanın bir parçasıdır. Necə oldu ki, sizin fəaliyyətiniz, sizin ona görə deyirəm ki, dostlarla birgə fəaliyyətiniz gətirdi belə bir nəticəyə çıxartdı ki, bir Azərbaycan evi açıldı Amerikada. Əslində mən bura gələndən, yəni o arzudaydım, çünki biz bura ailəvi gəldik və bir müddətdən sonra darıxırdım. Yəni bir şeylərlə məşğul olmaq istəyirdim. Baku Delicious markasını yaratdıq burada ailəvi olaraq. Ondan yola çıxdıq. Azərbaycan yeməklərini tanıtmaq məqsədimiz oldu. Azərbaycanı tanıtmaq məqsədimiz oldu və o bir müddət dükana gələnlər də məsələn bizim orada bir konsept yaratdıq ilk dəfə olaraq. Həm marketi, həm bakerisi, həm yəni təkcə yeməklər yox, Azərbaycan markasını da. Azərbaycan markası adını da göründüyü kimi Azərbaycanı mesaj kimi vurguladıq, Bakını vurguladıq. Və o çox iş gördük o baxımdan. Çünki ilkin olaraq açılışda demək olar ki, Bakını, Azərbaycanın harada olduğunu bilməyənlər vardı. Yəni, çox büyük festivallarda olduq, forumlar yaratdıq, Amerikalılara yəni, xitab elədik. Çox dostlarımız yarandı. Təkcə Amerikalılar deyil, Sovetlər Birliyindən gələn xalqların nümayəndələri də. Yəni, çox dost qazandıq. Və belə-belə o markanı tanıdıq. İndi Azərbaycandan sayı o qədərdir ki, çoxunu tanımıram. Yəni, o dərəcəyə gəlib çıxıb, bu da bizi sevindirir. Mənim arzum var idi, yəni ki, ən əsas o marketi açmaqdan əvvəl biz düşünürdük ki, məktəb yaradaq. Məktəb burada açaq, dilimizi tədris edək. Yəni, Azərbaycanlı uşaqlar üçün? Bəli, təkcə Azərbaycanlı uşaqlar üçün deyil. Amerikalılar üçün kim Azərbaycan dilini öyrənmək istəyir? Çünki Amerika ölkəsi çox açıqdır belə dillərə. Burada o komplekslər yoxdur. Yəni, nə qədər dil çox bilirsən, o qədər sənə münasibət dəyişir. İndi o qədər Amerikalı dostlarımız var ki, o gün bu olimpiyadada da qazandığımız qızıllara gəlib bizi təbrik edirdilər ki, qızıl qazandınız. Bizdə olan şeylər heç bir ölkədə yox. Biz yəni çox şeylərə layiq olan bir xalqıq. Daha çox nə insana imkan verir ki, Amerikada arzularına çatasın? Amerika çox göründüyü kimi sadə ölkə deyil. Yəni uzaqdan hər kəs çox gözəl görünür. Amma yaşadıqca görürsən ki, mübarizə hər yerdə var. Bura mübarizə aparanların, enerjisi olanlar, Türklər deyir, pes etmədiyim anları eləməyən insanlar üçün, davam eləyəcək insanlar üçün gözəl yerdir. Gücü olmayan insanları sevmir bu ölkə. Bura enerjili insanlar, yəni daim yıxıldığın təzdən durmalısan. Elə bir sistem qurublar ki, yəni sən təkcə qazana bilməzsən. Sən, məsələn, bir ticarət qurdun, sən hər kəs sənin ətrafında bir sistem qurublar. Sən hər kəsi eyni dərəcədə özünlə daşımalısan. Yəni, onlara bölüşməlisən o qazancını. Hər kəs öz yaşadığın
mühitdə, yaşadığı ölkədə ona uyğun nə tələb var, nələrə, nələri paralel aparmaq olar, o baxımdan baxmaq lazımdır. Bizim birinci məqsədimiz, əsas ana xəttimiz Azərbaycan dilini burada yaymaqdır. Bizim burada mütəxəssislərimiz də var və bizim bir çıxacağımız bir konsept də var, yolumuz var. O, çünki başqa ölkələrdən gələn uşaqlar burada bilirsiniz, universitet, high school-larda, yuxarı sinif məktəb dərslərində bunlarda hansı dildən gəlirsənsə onun krediti var. Yəni ona görə sən əlavə kredit ala bilirsən. O da gələcəkdə təsiri və çox gözəl təsir edir. Biz, məsələn, biz özümüz gələndə, mənim qızım alman dilindən aldı, ingilis dilindən, rus dilindən aldı. Azərbaycan dili o siyahıda olmadığı üçün türk dili var idi. Amma Azərbaycan dili adı olmadığı üçün onu ala bilmədi. Bizim indi məqsədimiz odur ki, indi ki, çox Azərbaycanlılar bura gəlirlər. O uşaqlar Azərbaycan dilindən də görə də kredit alsınlar. Ermənilərin bu qədər güclü olduğu Amerikada bir Azərbaycanlı və yaxud iki Azərbaycanlı xanım hara qədər yüksələ bilər, hara qədər irəliləyə bilər? Bilirsiniz, burada bəzən deyirlər ki, erməni pərəstdilər, ya Amerikalılar, ya nə, Avropalılar. Heç kəs erməni pərəst deyil. Burada proses başqa cür gelir. Yəni, biz qıraqdan oturub evdə, öz aramızda söhbətlə cəmiyyətə çıxa bilməliyik. Biz cəmiyyətə müraciət eləməliyik, öz dərdlərimizi açmalıyıq, onlara öz mədəniyyətimizi, musiqini tanıtmalı. Ermənilərlə fərqimiz ondadır ki, onlar 100 ildir buradadırlar. Yəni, onları artıq ermənilər, Amerikalılar tanıyırlar. Bilirsiniz, mən, məsəl üçün, biz filmlər göstərirdik, mən məsəl üçün onu pulsuz yəni, təqdimatını edirdik. Mən Azərbaycanlara deyirdim, sizin gəlməyiniz vacib deyil. 3-4 dostunuz var, Amerikalı, onları göndərin, öz uşaqlarınızı gətirin. Onlar baxsınlar, yəni onlar bir başqa bir yəni məhkəmədə necə olur? Tərəfin də sözünü dinləyirlər. Bizim tərəfin heç vaxt dinlənilməyib. Yəni bir tərəfli söhbətlər gedir. Propaganda da olubsa bir tərəfli gedir. Məsələyi iri kontekstdə baxmağımız lazımdır. Yəni oturduq, yığışdıq, Novruzu keçirdik, bayramları keçirdik, hansı dərdimiz biz artıq bilirik bunları. Bizi biraz kənara çıxmağımız lazımdır. Biraz maştab işlərimizi daha bunların parklarına çıxartmaq lazımdır. Hər sahədə çox qabağa gedən Azərbaycanlılar var burada. Hər sahədə. Onların köməyi ilə, onların dəstəyi ilə yeni nəsil ki böyüyəcək. Onlardan ümidimiz çoxdur. Uşaqların böyüməsi, tərbiyəsi, gələcəyi bu mövzuya baxış necədir sizdə? Maraqlı sualdır, çünki burada Azərbaycanlıların müxtəlif bölümləri var. Bir hissəsi ümumiyyətlə Azərbaycan dilindən uzaqlaşır, Azərbaycan dilində uşaqda təhsil almır, yəni heç evdə danışmırlar, elə bir... Amma bildiyin kimi bizim ailədə elə bir situasiya heç mümkün olası deyil. Yəni, biz ilk gündən, yəni, hətta bəzən ingiliscə danışanda da onu uşaqları yönəldirdik ki, Azərbaycan dilində danışın, biz sizi başa düşünürük. Yəni, o məcburiyyətdən. Yəni, o baxımdan qızımın heç bir problemi yoxdur. Oğlan ancaq burada böyüyüb. Amma Azərbaycan
sevgisini mən düşünürəm ki, %100 verə bilmişəm ona, yəni ailə olaraq vermişik və o içində daşıyır onu. Biz hətta o balaca olanda biz səhərlər filmlə açırdı, himə qulaq asırdı. Azərbaycan filmlərinə baxırdı, cizgi filmlərinə baxırdı. İndi də, yəni, baxmayaraq ki, təbii ki, Amerikada oxuyur, Amerikada təhsil alır, təsiri var. Amma, yəni, biraz yönəldə bilirəm. Nə yaşayacaqsa, nə qərarlar verəcəksə, önəmli yerlərdən biri olsun onun üçün həyatında Azərbaycan yeri. Yəni, bayrağıdır, dövlətidir, yəni, onun üçün önəmli olmalıdır. O, onunla da fəxr edir. Mən düşünürəm ki, ona o mesajı verə bilmişik. Əziz dostlar, Dünya Azərbaycanlılarının proqramı olan Vətən Uzaqda Deyil proqramı davam edir. Köhnə dost Sevda Tahirli ilə söhbətimiz beləcə bitir. Yenidən doğma vətənə qayıdırıq. Azərbaycanı dünyaya daha dərindən tanıtmaq üçün Azərbaycandan Amerika Birləşmiş Ştatlarına gedənlər olduğu kimi, Amerika Birləşmiş Ştatlarından da Azərbaycana gələnlər var. Mən əminəm ki, bizim azad olunmuş ərazilərə olan səfərlərimiz Azərbaycan və Amerika Birləşmiş Ştatlarını daha da yaxınlaşdıracaq. Böyük və maraqlı layihələrin başlanğıcı olacaq. Amerika Birləşmiş Ştatları və Kanadanın Buxara Yəhudiləri Konqresinin nümayəndə heyətinin Azərbaycana səfəri, Füzuli, Şuşa və Laçında olmaları ölkəmizin dünyada, xüsusilə Qərbdə daha yaxından tanıdılması üçün fürsət verir. Qonaqlarının ilk dayanacağı Füzuli rayonudur. Burada Mirzə Uluqbəy adına bir nömrəli məktəblə tanış olan nümayəndələr daha sonra Laçın və Şuşa rayonlarına yola düşürlər. Добрый день, дети. Более того, не знаю.
Dünyaya çatdırmaq istəyirik ki, Yahudilər Bakıya və bugün səfər etdiyimiz gözəl yerlərə böyük sevgi bəsləyir. Bütün dünya bilməlidir ki, bu əsrarəngiz torpaqlar Azərbaycanlılara məxsusdur. Onlar buradakı gözəlliyi qoruyub, gələcək nəsillərə ötürməyi bacarırlar. Ərazi bütövlüyünü bərpa edən Azərbaycan və onun torpaqları qədim dünya irsinin bir parçasıdır və belə də olacaq. Bizim Buxara Yahudiləri Konqresi həmişə sizə dəstək olacaq. Çünki biz sizin yaxın dostlarınızıq. Həkəri çay üzərində yaradılan həkəri balıqçılıq təsərrüfatı ilə tanışlıqdan sonra Amerikalı qonaqlar Sus kəndini gəzir, Laçının gözəl təbiətinə heyran olurlar. Əsrarəngiz Şuşa təkcə təbiəti, havası, suyu ilə deyil, həm də yenilənən siması ilə qonaqları heyran edir. Möhtəşəm Cıdır düzü, yenidən qurulan Şuşa şəhəri unudulmaz xatirəyə çevrilir. Diasporla İş üzrə Dövlət Komitəsinə təşəkkürümüzü bildirmək istəyirik. Bu səfərimiz onlarla imzaladığımız əməkdaşlıq memorandumu sayəsində təşkil olunub. Bu, bizim əməkdaşlığımızın ilk böyük addımlarından biridir. Amerika Birləşmiş Ştatları və Kanadanın Buxara Yahudiləri Konqresinin nümayəndələri Gəncə qapılarına, güllələnmiş heykəllərin yerləşdiyi yerə, yuxarı Gövhər Ağa məscidinə baş çəkir, şəhərin görməli yerlərini ziyarət edirlər. Beləcə biz dünyanı, dünya bizi tanıyır. Harda yaşamalarından asılı olmayaraq soydaşlarımız üçün bir həqiqət dəyişmir. Vətən uzaqda deyil, heç deyil.